Tabii ki Azad Stüdyosu. Teşekkürler Azad Stüdyosu'na ki Nimet həqiqətən də bugünü qızıl hərflərlə tarixə yazırlar. Hər vaxtınız xeyirli olsun dəyərli xanımlar və cənablar. İlk növbədə gözəl sənətkarlarımızdan üzr istəyirəm. Bu mənim əziz və dəyərli qardaşım Nimetin göstərişi ilə oldu. Çox təşəkkür edirəm. Onun da mənə verdiyi dəyərdir bu. Bir daha hər birinizi salamlayıram. Dəyərli sənətkarlarımızdan çox üzr istəyirəm ki, mən onların vaxtını alıram. Və Mükəmməl müəllim, həm də onu qeyd edeyim ki, sizi təbrik edirəm. Siz Azərbaycanın çox dəyərli, çox sevimli bir deyərdim ki, sənətkarısınız. Sözün əsli mənasında sizi təbrik edirəm. Çox gözəl təsadüfdür ki, bugünə təsadüf edib sizin doğum gününüz və qardaşlar ansamblı sevimli mahnım. Bizim çox dəyərli qardaşımız, əzizimiz, gözəl sənətkar Fərhad. Gözəl ansambl. Mən artıq 2 ilə yaxındır ki, bu ansamblla bərabər çiyin-çiyinə Azərbaycanımızın çox gözəl məclislərində, çox gözəl el şənliklərində birlikdə oluruq. Deyərdim ki, tufan qoparırlar maşallah. Ona görə də deyirəm, o tufandan bir parça burada da göstərək. Oyunda inşallah böyük oyunda. Kim sevmezse öz yurdunu. Kim sevmezse
Burada yoktan bu mektebi gelir görseniz.
sağ olun. Oynayan elleriniz, kollarınız var olsun. Yenə də böyük sənətkarlarımızdan üzr istəyirəm ki, onların vaxtını aldım. Teşekkürler. Bir daha təbrik edirəm. Böyük oyuna gələn inşallah, inşallah. Qardaşlar, sənin də avazın əvəzsizdir. Eşq olsun deyirəm.